19 yaşımda İslamı qəbul etdim. Amma namaz qılmırdım. Çünki evdəki problemlərdən dolayı başlaya bilməmişdim. 24 yaşıma qədər namaz qılmadım. Fəqət bu yolu seçmişdim. 24 yaşımdan sonra namaza başladım. Elhamdülillah, elhamdülillah. Demirəm ki, bunların hamısını mən etmişim. Burada gözəl qardaşlar var. Onlar mənə çox kömək edirlər. Hər bir qardaşım da dostları var və beləcə yavaş-yavaş yığılır. Hal-hazırda Yehovanın şahidləri təşkilatı var. Sonra başqa bir təşkilat da var. Və bunlar kifayət qədər çoxdular. Mən də bunu qurdum ki, müsəlmanlar öz vətənində daha çox olsun. Rasulullah sallallahu aleyhi və səlləmin yolu ilə gedənlər daha çox olsun. Mənim də vəzifəm budur. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala rasulina Muhammed ve ala alihi ve ashabihi ecmaîn. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Değerli izleyiciler, Sumbayt'ta Abdülvahid kardeşimizle teşkilatımız olacak. Esselamu aleyküm. Hoş gördük sizi kanalımızda. Biz de sizi hoş gördük. Zahmet olmasa Abdülvahid kardeş, özün hakkında malumat verersen. 19 yaşımda İslam'ı kabul ettim. Sonra yavaş yavaş namaz kılmaya başladım. Orta Asya ülkelerinde Özbekistan, Kazakistan, Türkmenistan bu ülkelerden məlumat toplamaya başladım. Namaz necə olur, hansı məsələlər var vs. Kazakistan'da her bir şəraitin olduğunu gördüm. Fəqət Azərbaycanda bu cür şərait yox idi. 2017-ci ildən ətrafımdakı qardaşları toplamağa başladım. Başa saldım və bu işə yönləndirdim. Çox insan bunu oxuya bilmir, mənanı başa düşmür. Ona görə birinci özüm yavaş-yavaş öyrəndim, daha sonra qardaşları topladım və söhbət nədən gedir, onlara da başa saldım. Mən heç inanmırdım ki, qardaşları belə toplaya biləcəm, yəni onları artıra biləcəm. Amma birdən-birə gördüm ki, maşallah çoxaldı. Hal-hazırda təxminən 20 nəfərik. Bundan daha artıq. Sadəcə hələ əlaqəmiz tam sıx deyil. Mən Azərbaycanda, Bakı şəhərində 1989-cu ildə anadan olmuşam. Mən uşaqlıqdan bu yana nə İslam, nə namaz haqqında heç bir şey bilmirdim. Bakı şəhərində də düz 5 il məktəb oxumuşam. Düz 5 il Lallar məktəbini oxudum. Sonra atam məni Moskva şəhərinə göndərdi. Moskvada oxudum. Moskvada isə xüsusi olaraq daha mütəxəssis bir məktəbdə oxudum. Sonra müəyyən problemlərdən dolayı oranı tərk edərək Bakıya qayıtdım. Bakıya qayıdan kimi işə daxil oldum və hal-hazırda işləyirəm. Moskvada mənim kimi əngəlli uşaqlar daha çox xristiyan dini üzərədirlər. Onlar da mənə məsləhət edirlər ki, sən də gəl xristiyan ol. Xristiyanlıq dini haqqında mənə çox şey danışdılar. Bu mənə maraqlı gəldi və Allaha yönəlmək üçün necə etməliyəm deyə düşüncələrim oradan başlamışdır. O zaman hələ mənim 16-17 yaşım var idi. O yaşda məndə maraq yarandı ki, bu din nədir? Məndə belə bir sual yarandı ki, nəyə görə Azərbaycanlılar müsəlman olurlar, ruslar isə xristiyan olurlar? Burada bölgü niyə yaranıb? Bu məni çox düşündürdü. Sonra Bakıya gəldim. Maraqlanmağa başladım ki, İslam nədir, xristiyanlıq nədir? Sonra mən kitabxanadan balaca bir kitab aldım. İslam haqqında və onun necə yaranması haqqında bir kitab alıb oxudum. Və bundan sonra İslamın nə olduğunu başa düşməyə başladım və bu yola yönəldim. 19 yaşımda İslamı qəbul etdim, amma namaz qılmırdım. Çünki evdəki problemlərdən dolayı başlaya bilməmişdim. 24 yaşıma qədər namaz qılmadım. Fəqət bu yolu seçmişdim. 24 yaşımdan sonra namaza başladım.
Elhamdülillah, elhamdülillah. Nasılsın artık? İslam'ı kabul ederdi. Sonra dinini öğrenmeye başladı. Bize ayırt edebilecek bu hak yoldu. İslam'ın içindeki mezhepler var da, farklı farklı mezhepler var. Bize ayırt edebilecek hak olan Ehl-i Sünnet ve Cemaat'tı. Ve Hanefi mezhebi onun haklı mezheplerinden de o yolu seçip gitmeliyim. Mən 19 yaşımda İslamı qəbul etdikdən sonra mənə məlum oldu ki, İslamda daha çox məzhəblər var. Şiə, Əhl-i Sünnə. Bu məni olduqca darıxdırdı. Ən çox Şiə və Əhl-i Sünnə məzhəbləri arasında ilişdim. Bu ikisi arasında seçim edə bilmədim. Həm Şiə məzhəbi haqqında araşdırdım, həm Əhl-i Sünnə haqqında araşdırdım. Və könlümə yatan Əhl-i Sünnə oldu. Sonra yenə gördüm ki, Əhl-i Sünnədə də məzhəblər var. Amma əvvəl elə bilirdim ki, bir yol var. İslam bir, hər şey bir. Lakin gördüm ki, burada da bölgələr var. Mənə deyirdilər ki, sən yanlış yoldasan. Hərə bir söz deyirdi. Mən də çaşıb qalırdım ki, niyə belə deyirlər? Narahat olurdum. Biri deyir, sən özün üçün fantastika düzətmirsən. Biri də deyir ki, sən şirksindəsən. Hərə bir söz deyirdi. Sonra daha çox fikirləşdim ki, Əhl-i Sünnənin kökünə qədər araşdırmalıyım. Niyə mənə belə suallar verirdilər deyə ki, sən osan, busan. Sonra bəzi dostlarım mənə bir sayt göndərdilər. İnternet üzərindən araşdırmağa başladım. Araşdırdıqdan sonra bir çox məsələlər aydın olmağa başladı. Sonra məzhəbləri öyrənməyə başladım və həqiqətən gördüm ki, məzhəblər mövcuddur. Rusiyada yaşayan imamlardan da soruşdum. Sual verdim və mənə dedilər. Qazaxıstan və digər başqa ölkələrdən də soruşdum. Bunları tamamilə araşdırdıqdan sonra Hənəfi məzhəbini seçdim. Bugünə qədər də Hənəfi məzhəbi üzərə gedirəm və burada əyləşən bütün qardaşlarım Hənəfi məzhəbi üzərədir. Əlhamdülillah ki, İslamı qəbul edirsən, bu haqq yol üzərə gedirsən, dəvət çalışmalarını necə gedir, necə dəvət edirsən, qardaşlarını necə dinə çağırırsan, haqq yolu necə izah edirsən qardaşlara. 2017-ci ildə 2-3 nəfər dostum vardı. Onlar mənə dedilər ki, qalx, gedək məscidə. Sonra o 2 nəfər də yavaş-yavaş digər insanları çağırdı. 1-2 nəfər və belə-belə çoxaldıq. Çünki mən başlayan zaman hər kəsi birdən çağıra bilmərəm. Çünki qarmaqarışıqlıq yaranar. Ona görə 1-2 nəfər olaraq məscidə dəvət etdim. Başa saldım ki, yollar budur, Allah nə deməkdir, haqq nə deməkdir. Bundan etibarən də kim mənim yanıma kimisə çağırır, belə illə də mən onları başa salırdım. 2-3 ay müddətində gördüm ki, maşallah çoxalırıq. Əslində çox idi. Fəqət sonra aydın oldu ki, biri şiədir, biri sələfidir. Mən onları ayırdım və ancaq Hənəfiliyi təlkin etdim və başa saldım. Bu zaman təxminən 20-30 nəfər qaldıq. Demirəm ki, bunların hamısını mən etmişəm. Burada gözəl qardaşlar var. Onlar mənə çox kömək ediblər. Hər bir qardaşın da dostları var və beləcə yavaş-yavaş yığılır. Mənim üçün problemi yoxdur. Mən bunu tək edə bilərəm. Lakin qardaşlarımın köməyi ilə birdən-birə çoxaldım. Allah onlardan razı olsun. Bundan sonraki çalışmalarınız, yəni hansı yöndədir, necə çalışmaq istəyirsiniz, planlarınız nədir, dəvət çalışmaları necə aparmaq istəyirsiniz? Bilirəm, insanlar çoxdur. Əksəriyyəti dinlə yaşamağa razıdırlar. Sadəcə özlərində bir çox çatışmazlıqlar var deyə, məhz buna görə bu yolu gedə bilmirlər. Çalışıram ki, insanları könüllü surətdə yavaş-yavaş burada cəmləyim. Cəhd edirəm ki, hər kəs gözəl yaşasın,
doğru yol üzere olsunlar, haramdan uzak olsunlar, halal yolla devam etsinler. Hal-hazırda Yehovanın Şahidləri təşkilatı var. Sonra başqa bir təşkilat da var. Və bunlar kifayət qədər çoxdular. Mən də bunu qurdum ki, müsəlmanlar öz vətənində daha çox olsun. Rasulullah sallallahu aleyhi və səlləmin yolu ilə gedənlər daha çox olsun. Mənim də vəzifəm budur. Mənim üçün digər qardaşlarımıza da sevindirir ki, sizin kimi belə çalışanlar var. Bu haqq yolu, doğru yolu, Allahın dinini gözəl şəkildə çatdıranlar var. İnsanlara haqqa dəvət edənlər var. Allah azze və cəllə sizi belə yolda sabit eləsin. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bugünkü təşkilçimiz də bu rəqlərdir. Elhamdülillahi Rabbil Aləmin.